Aprelin 19-da paytaxtdakı 8 nömrəli tam orta məktəbdə məktəbdə layihəsinin növbəti görüşü keçirilib. Bakı Şəhər üzrə Təhsil İdarəsi tərəfindən reallaşdırılan Kaspi qəzeti və Kaspi AS saytının informasiya dəstəyi ilə ərsəyə gələn layihənin bu dəfəki qonağı BP şirkətinin Xəzər bölgəsində xarici əlaqələr və kommunikasiya üzrə vitse-prezidenti, beynəlxalq münasibətlər və enerji məsələləri üzrə mütəxəssis Bəxtiyar Aslanbəyli olub. Şagirdlərlə səmimi ünsiyyət ortamında keçən görüşdə Bəxtiyar Aslanbəyli məktəbilləri, sevimli müəllimləri ilə bağlı xatirələrindən, həyat yolunun maraqlı məqamlarından, sürətlə dəyişən dünyada nəsillər arasında yaşanan oxşar və fərqli cəhətlərdən söz açıb. Qonaq məşğul olduğu fəaliyyət sahələrindən, əldə etdiyi nailiyyətlərdə aldığı təhsilin və qazandığı təcrübələrin rolundan danışıb. Bəxtiyar Aslanbəyli böyük enerji layihələrinin müəllifi və iştirakçısı kimi Azərbaycanın regionda artan nüfuzu, bu layihələrin gələcək perspektivləri, ölkəmizin alternativ enerji potensialı barədə məktəbləri məlumatlandırıb. Qonaq həmçinin məşğul olduğu sahələr arasında xüsusi yeri olan müəllimlik fəaliyyətinin həyatındakı yeri və rolundan söz açıb, ixtisas seçimi ilə bağlı gənclərə tövsiyələr verib, şagirdləri düşündürən suallara aydınlıq gətirib. Görüşü həmçinin iki sahil internet televiziyası da işıqlandırıb. Qeyd edək ki, məktəbdə layihəsinin əsas məqsədi şagirdlər mənəvi əxlaqi dəyərləri hörmət və ictimai məsuliyyət hissi aşılamaq, mütaliəyə maraq artırmaq, vaxtın düzgün idarə olunması, mühitə adaptasiya yollarını təbliğ etməkdən ibarətdir. Yaqut Aslanova, Samir Paşayev, İki Sahil TV.